Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçulardan aylıq, pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında fərman imzalayıb. Fərmana əsasən 2021-ci ildə Azərbaycan Dövlət Sərhəd Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına bir sıra əlavələrin müəyyən edildiyini nəzərə alaraq, Azərbaycan Dövlət Sərhəd Xidmətinin həmin əlavələrin şamil olunmadığı, həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən edilib. Azərbaycan Dövlət Sərhəd Xidmətinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Azərbaycan Nazirlər Kabinetinə bu fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb. Məyən olub ki, fərmanın birinci hissəsində nəzərdə tutulan əlavə Azərbaycan Maliyyə Nazirliyi ilə razılaşdırılmış say və tərkibə uyğun olaraq Azərbaycan Dövlət Sərhəd Xidməti tərəfindən ödənilir. Azərbaycan Dövlət Sərhəd Xidməti və Azərbaycan Maliyyə Nazirliyi bu fərmandan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görsünlər. Bundan əlavə, Prezident İlham Əliyev Dövlət Gömrük Komitəsinin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq pul təminatlarının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında da fərman imzalayıb. Sərəncamla Dövlət Gömrük Komitəsinin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən olunub. Fərman 2022-ci ilin yanvarın 1-dən qüvvəyə minəcək. Vətən müharibəsinin şəhidi baş leytenant Valeh Məmiyevin ailəsi Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'ın dəvəti ilə Ankara'ya səfərə gedib. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Şəhidin atası İspat Məmiyev, anası İlham Məmiyeva, qardaşı Vüsal Məmiyev və qardaşı oğlu Sabir Məmiyev Türkiyə dövlətinin qurucusu Mustafa Kemal Atatürk'ün qəbrini, Qurtuluş Savaşı Muzeyini və Atatürk Muzeyini ziyarət ediblər. Qeyd edək ki, Valeh Məmiyev ötən il avqustun 13-ündə Azərbaycanda təşkil edilən Azərbaycan-Türkiyə quru qoşunları və hərbi hava qüvvələrinin birgə döyüş atışlı taktiki və taktiki uçuş təlimlərində uğurla iştirak edən hərbçilərdən biri olub. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Bakı Şəhər İcra Hakimiyyətinin sabiq aparat rəhbəri Rasim Quliyevə hökm olunub. O, 3 il müddətinə azadlıqdan məhrum edilib. Hakim Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə Quliyev son sözünü deyərək ona qarşı irəli sürülən ittihamlarla razılaşmadığını barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Xatırladaq ki, dövlət ittihamçısı çıxışında təqsirləndirilən şəxsin 6 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, rəsmi məlumata görə paytaxtın Nəsimi rayonu Dilarə Əliyeva küçəsi 141 ünvanında yerləşən yaşayış binalarının, habelə yerli əhəmiyyətli mədəniyyət abidəsi kimi dövlət tərəfindən mühafizə olunan yaşayış evinin sökülməsi və yeni yaşayış binalarının tikilməsinə dair FF 2011 mənzil tikinti kooperativinə qanunsuz icazə verilməsi faktı ilə bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmaqla istintaq aparılır. Aparılan istintaqla Bakı Şəhər İcra Hakimiyyəti Başçısının müavini vəzifəsi üzrə səlahiyyətlərinin icrası həvalə edilmiş. İcra Hakimiyyəti Başçısının aparat rəhbəri vəzifəsində işləmiş Quliyev Rasim Vaqifoğlunun təşkilatı sərəncam verici funksiyaları yerinə yetirən vəzifəli şəxs kimi qanunsuz üstünlük əldə etmək məqsədi ilə Bakı Şəhər İcra Hakimiyyəti Başçısının Nəsimi rayonu ərazisində ofis və yaşayış binalarının tikilməsinə dair 31 may 2018-ci il tarixli 346 nömrəli sərəncamını şəxsən imzalamasına, bununla da sözü gedən MTK-nın həmin ərazidə 1893-cü ildə inşa edilmiş yerli əhəmiyyətli tarix və mədəniyyət abidəsi kimi dövlət tərəfindən mühafizə olunan yaşayış evinin olmasını nəzərə almadan ayrı-ayrı fiziki şəxslərə məxsus olan mənzilləri, yaşayış və qeyri-yaşayış sahələrinin qanunsuz olaraq söküntüsünə başlamasına, habelə
tikinti və söküntü işlərinin aparılmasının digər əsas şərtlərinin pozulmasına səbəb olmasına əsaslı şübhələr müəyyən olunub. Polisin keçirdiyi əməliyyat zamanı narkotiklərin satışını həyata keçirən daha 20 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında paytaxt ərazisində həyata keçirdikləri tədbir zamanı Nahid Axundov və əvvəllər məhkum olunmuş Asəf Sevdimalıyev saxlanılıblar. Bu şəxslərin üzərlərindən və Nahid Axundovun idarə etdiyi avtomobildən çəkisi 19 kilogramdan artıq, o cümlədən 12 kilogram heroin, 5 kilogram metamfetamin, 2 kilogram marihuana, 600 ədəd metadon həpi, elektron tərəzilər, eləcə də 1 ədəd Beretta markalı tapanca, həmin silaha aid 11 ədəd patron və sandıqça aşkar edilib. Yasamal rayonunda keçirilən digər əməliyyat zamanı isə Ağamehdi Fərəcullayev narkotiklərin satışı ilə məşğul olduğu üçün saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 12 kilograma yaxın narkotik vasitə aşkar olunub. Suraxan rayonunda keçirilən əməliyyat zamanı isə İlkin Avuşov tutulub. Bu şəxsdən 3 kilogramdan artıq heroin, metamfetamin, 250 ədəd metadon həpi, narkotik vasitələrin onlayn satışı zamanı istifadə etdiyi bank kartları, elektron tərəzilər aşkar edilib. Adları sadalanan 4 nəfərin hər biri ölkə ərazisində qaçaqmalçılıq yolu ilə göndərilən külli miqdarda narkotik vasitəni qəbul edərək Yeni il bayramı ərəfəsində təşkil olunacaq əyləncəli tədbirlərdə əsasən gənclər arasında yaymaq məqsədi ilə paytaxt ərazisinə gətirdiklərini bildiriblər. Baş idarənin paytaxt, eləcə də Abşeron rayonunda keçirdikləri növbəti əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olan ikisi qadın olmaqla daha 15 nəfər saxlanılıb. Bu şəxslərdən ümumilikdə 7 kilogram heroin, metamfetamin, elektron tərəzilər, narkotiklərin onlayn satışı zamanı istifadə etdikləri plastik kartlar, ekstazi və metadon həpləri aşkar edilib. Baş idarənin Cənub bölgəsi regional şöbənin əməkdaşlarının Lənkəran şəhərində keçirdikləri əməliyyat zamanı isə narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum edilmiş Əmirastan Bağrov saxlanılıb. Bu şəxsdən də 2 kilogramdan artıq marihuana aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Baş idarə əməkdaşları tərəfindən son 10 gün ərzində keçirilən əməliyyatlar zamanı narkotiklərin satışını həyata keçirən şəbəkəyə daxil olan 20 nəfər saxlanılıb. Qanunsuz dövriyədən 43 kilogram narkotik maddə və 3118 ədəd psixotrop tərkibli hər çıxarılıb. İranın paytaxtı Tehran şəhərində Mahallati Gül bazarında partlayışdan sonra baş verən yanğın nəticəsində 2 nəfər həyatını itirib, bir neçə nəfər isə yaralanıb. Bu barədə yanğın söndürmə xidmətinin sözçüsü Cəlal Maleki bildirib. Onun sözlərinə görə hadisə yerinə 4 yanğın söndürən cəlb edilib və yanğın söndürülüb. Hadisə yerinə yerli bələdiyyənin üzvləri gəlib, 4-5 dükana ziyan dəyib. Qəza nəticəsində ölən kişilərdir. Hadisəyə səbəb qaz partlayışıdır deyə Cəlal Maleki qeyd edib. Fransada keçiriləcək prezident seçkilərinə Respublikaçılar Partiyasının namizədi Valeri Pekrezin adı Azərbaycanın arz olunmaz şəxslər siyasına daxil edilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən məlumat verilib. Qeyd edək ki, dekabrın 22-sində Fransanın İl-de-Fans regionunun prezidenti, Fransada keçiriləcək prezident seçkilərinə Respublikaçılar Partiyasının namizədi Valeri Pekrez Azərbaycan Respublikasının Xankəndi şəhərinə qanunsuz səfər edib. Pekrezin Azərbaycanın Xankəndi şəhərinə qanunsuz səfərinə görə Azərbaycan Xarici İşlər Nazirliyi Fransaya nota verib. Belə bir his var ki, Ukraynada 3-cü hərbi əməliyyat hazırlanır. Bunu Rusiya prezidenti Vladimir Putin bugün keçirilən illik ənənəvi mətbuat konfransında deyib və bizə xəbərdarlıq edirlər ki, qarışmayın. Amma biz reaksiya verməliyik. Ukraynada baş verənləri görməliyik. Ukrayna hansı yeni silah sistemləri gətiriləcək, radikallar orada özlərini necə aparacaqlar və s. buna daxildir deyə Putin bildirib. Ermənistanın paytaxtı İrəvanda etiraz aksiyası keçirilib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Parakar icma sədirliyinə namizəd Valodya Qriqoryanın tərəfdarları baş nazir Nikol Paşinyan, müdafiə naziri Suren Papikyan, həmçinin əmək və sosial məsələlər naziri Narek Mkrtçyanla görüş tələb ediblər. Etirazçılar seçkilərdə saxtakarlığın olduğunu iddia edib. Onlar bildirib ki, Paşinyan kimi Qriqoryan da xalqın səsini qazanıb və seçkilərdə qalib gəlməlidir.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-6 dərəcə isti olacaq. Bakıda gecə 1 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz 3-5 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 770 mm civə sütununa yüksələcək. Nisbi rütubət 80-90% olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı və duman olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz 3-7 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 15-20 dərəcə şaxta, gündüz 2-7 dərəcə şaxta olacaq. Dağlıq və dağətəyə rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.